Aziz söz sanatkarları, söz yazarları, söz sevenler, hoş gördü sizi. Günlerim yine söz işlerim, güzel bir meclise görüştüm. Biz genç dostumuzun hayır işini, sözünü, söhbətini, düşüncelerini yığıp bir toplum alanında sizin karşınıza çıkalım. Kim olduğunu, kimliğini bildirme, təsdiqlemek istəyir. Söz yok ki, yaxşısını alqışlayacak, kəsirini tamamlayacak. Bu yolda genç dostunun misal yurdu olduğunu sağlamaya, ona göz aydınlığı belə və möcüzə gözləyişin onu uğur arzulayacak. İlk olur. Həm salamlar, həm alqışlayacak. Güman edirəm ki, hər gəncin iki kəlmə gözəl, mənalı sözünə görə alqışlamaq, böyük bir alimi iki kəlmə səhv sözünə görə qınamaq. Məhz Vüsal qardaşımızın da bu günləri toplum halında sizin oxucu olaraq öhdanıza buraxdığı bu kitabın təbii ki, yaxşısını, pisini görəcəksiniz. Və onun nə qədər öz sözünə sahib olduğunuza yenə sizi etiraf edirəm. Çünki kimliyini bəlli etmək istəyən müəllif var, öz sakitliyini, ruhunu tapmaq istəyən oxucu var. Bu oxucu nə qədər buna sahib olur, nə qədər tapır? Təbii ki, müəllifin özünü bəlli etməsi, özünü nə qədər ifadə etməsindən asılıdır. Deməli, şair dostumuzun bir neçə kəlmə ilə şiiri başlayaq. Rəva bildim, vicran olsun canının, həsrət çəkin, həsrət içsin qanımın, eyvət ası, dövlətin xanımın, uşaqlıqda çatıqlığın görmək. Can çəkdilər, çatdırdılar xəbəri, yastığıma sıxıb qovdum qəfəri, fikir çəkdim, güclə açdım səhəri, ürəyimdə yanığı oldum, sönmədim. Zaman keçdi, ömür yolum daraldı. Yoruldular. Zaman keçdi, ömür yolum daraldı. Necə gözə aşiqinə söz açdı. Məhəbbətin saçımı da ağartdı. Sən unutdun, mən onu da bilmədim. Əslində bu misalları xatırlamaqda niyyətim başqadır. Çünki yazar, söz adamlarının böyük əksəriyyəti ya yaralı olur, ya haradasa küskün olur və ürəyində bu yanğı ilə qələm alıb düşür. Sözünü, içində olan hisslərini ifadə etməyə çalışır. Bugün bu gözəl qardaşımızın, Vüsal Yurdoğlu'nun da özünə məxsus təbii. Məsələn, demirəm o hədsiz gözəl yazır, nə? Özünə məxsus yazı üslubu var və az da olsa da, amma təmindir, özününkidir. Bunun üçün də ilk olaraq sözü bu axşam yağış yağacaq, insanlar qaçacaq öylərə doğru, bir dəli köksünü geniş açacaq, qaçacaq əlləri göylərə doğru. Misralarının müəllifi, gənclərin həqiqi mənada təmsilçisi olan sevimli dostumuz, qardaşımız və gənclərin, gənc dünya türk yazarların həqiqi, belə deyək, o zaman başkanı olan Əşqər Qoşalıya sözdür. Aparısı dost olanda da belədir, birinci söz sənədir. Hamınız dostumuzsunuz, bu gününüz mübarək olsun. Çünki Azər kitabda kitabın ışığına yarışmışıq, özü də Vüsalın bir kitabı, elə deyil mi? Bir kitabdır. Əziz dostlar, gəl etiraf edərək, yurdumuzun qərbə bir belə bölgələrdə ixtisaslaşması var və ədəbiyyat təsərrüfatını, ədəbiyyat keçmişimizi götürsək, xasman demək olar ki, o qədər də boy göstərməmiş bölgələrimizdən idi. Amma nə yaxşı ki, son vaxtlar Qaçmazdan bir günün adınıza bir misə kimətli bir əsr yazanız. Akşın qalışı oldu, Rəfay Paca, Kürşad Yurdoğlu da daxil olmanın adı
var bütün salonda. Demek istedim ki, Xasmaz artık ədəbiyyatlar nəyə qadir olduğunu, Azərbaycan ədəbiyyatına nə kimi tövbələ verə biləcəyini, adını çəkdiyim, çəkməliyim, bir neçə yeni nəsil ziyarısının timsalında o deməkdə, göstərməkdədir və mən bundan çox şadam. Azər Həsədin adını var da, bunu bir yaxud da jurnalist, əməkdə jurnalist olmalarla bərabər, həm də bir neçə bəli insanla bərabərdir. Və belə demək mümkünsə, ədəbiyyat təsərrüfatımızda, ədəbiyyat bugünümüzdə yeni-yeni boy atıb bir bölcü olaraq, boy göstərər rayon olması itibarilə, bölcü olması itibarilə, həm də çox qüvvətli gəlişi ilə, xarakterli gəlişi ilə özünü göstərməkdir. Mən bir qədər öncə adını çəkdiyim digər yazarların timsalında da, bugün kitabı təqdim etdiyimiz Əziz Qosun Qusan Yurdoğlu timsalında da bunu görə bilərik, sübut edə bilərik. Yalnız onun adında özünə götürmüş təxəllüsdə deyil, doğrudur, valideynləri görürlər, ona Qusan adım verir ki, ailəsinin Qusan olsun. Amma bu, həm də elinin və ədəbiyyatımızın müsal olmaq yolunu tutduğunu tərcümək halından göstərməkdədir. Yurdoğlu təxəllüsünüzdə o özü götürməklə məhz yurdun olmaq qətliyyətini, əzmini göstərmiş oldur. Əlbəttə, burada bir ictimai-siyasi məzmunu çıxış etmək üçün də deyilir. Ancaq xarakterin özü bir hadisədir və nə yaxşı ki, ədəbiyyatçılarımızda xarakteri görəmirlikdə görə bilirik və sevinə bilirik. Gəlin burada etiraf edək, bəzən bizim əl qələmli dostlarımızın bir çoxunda məhz ən mühüm çatışmayan cəhət o xarakter olur. Xarakterisiz isə, istər yazı olsun, istər başqa bir sənət və peşə sahəsində aid bir hadisə olsun, artıq ondan danışmaqdan səbəbiyyə danışmamaq daha yaxşıdır. Dostumuzun şiirlərinin ruhuna, öz təxəllüsünə çökmüş kimi adına da bu xarakter çökməkdədir. Uzvanda kişi kimi tutular, məsələn. Sozanda da kəşfiyyatçı, layiq vətəndaşa, dünyasa, vətən. Və bir gəlb bu kimi şeylərində elə düşünürəm ki, bu xarakter boyatıb göstərməkdən görülür. Əlbəttə, etiraf edir, mən də sizin kimi sualım üçdən bilə. Bu da hamış olmuşam. O kitabın adını mən özə görürəyəmdir. O nədən, kimdən, talidən, bəxtdən möcüzə gözləyirsə, mən şəxsən bir gənc dostum olaraq Qusanın özündən möcüzə gözləyirəm. Bir şair möcüzəsi gözləyirəm, şiir möcüzəsi gözləyirəm və bu kitabımda yəqin ki, daha yaxından tanış olan dostlarımızın qeyd edəcəyi hansısa bir qüsurlar varsa, təbii ki, də olmamış deyil, o qüsurları sürətlə ötüb keçmək möcüzəsi gözləyirəm, özünə tənqidə yanaşmaq möcüzəsi gözləyirəm. Əslində, bu heç möcüzə kateqoriyasının hadisəsidir, bunu səndən sözü yaxşı mənasında tələb də edə bilərik. Sənə uğurlar arzulayıram, qələmlikdə olsun, necə-necə kitablı günlərdə, şeirli günlərdə görüşək. Sağ olun, Məzda, təşəkkür edirəm. Azad olmaq özün olduğun kimi olmaq deməkdir. Jean-Paul'un bu fikirlə belində, şairlərin də söz sahibinin kimliyidir deyib bir vaxtlar. Mənim tənqidi bir yazımcı ki, məni qınadılar ki, niyə şəxsiyyət ortaya qoyursan? Amma unutmaq lazımdır ki, hər söz, hər yazı insanın daxilindən, iç dünyasından süzülərək gəlir. Onun şəxsiyyətini, onun istəyi, arzuları, düşüncə tərzini bəllidir. Bu mənada bir şeir həm insanın kimliyini, düşüncəsini, yaşamını bilmək olur. O mənada Azərbaycan gəlbi Avropalaşma yox, müasirləşmə, krasyonallaşmaq istəyir deyən Xəzər jurnalının baş redaktoru, gözəl qələm sahibi, həm də hərbiçi baxışlı olan qəzet və jurnalların gözdən düşməsinə narazılı olan Xəzər jurnalını təsis etmiş gözəl dostumu Əli Bay Azəriyə verir. Bu günləri sizi görüb, adam qürur hissi keçirir. Fikirləşirik ki, Azərbaycanın gələcəyi potensial enerjisi olan çalışqan gənclərin əlində olacaq və rifahlı günlərimizə doğru sizlə birlikdə addımlayacaq. 80-ci illərin gəncləri ilə bugünkü gənclərdə böyük fərq var. Bu günləri gənclər bir-birinə böyük dəstək nümayiş etdirirlər. Və bu bizim uğurlu addımlarımızdan biridir. Və sizin hamınızı alqışlayırıq ki, bu günləri Qusan Yurdoğlu'nun tədbirinə belə böyük təklifdə gəlmişsiniz. Və bir də ona görə sevinirəm ki, Qusan Yurdoğlu'nun həm kitabı da Azəri mətbəəsində çapdan çıxıb, təqdimatı da Azəri kitabda keçirilir. Bunlar da hamısı
necə deyirlər, uğurun üstünə uğur gətirirsən, gətirirsən. Sonra yurdoğlunu qısa zamanda tanıyıram. Sosial şəbəkələrdə yayınlanan şeyləri diqqətimi çəkir. Onda bir milli ruh görmüşəm və poeziyanın necə deyirlər, klassik bədii qəribçiliyi qoruyub saxlamaqla müasirliyə can atması, cəhd göstərməsi, ortaya bir körpü salması onda var. Sizin diqqətinizi bir məqama yönəltmək istəyirəm. Bizim dövrümüzdə, 80-ci illərdə bizim yaradığımızı, yazdıqlarımızı oxumurdular. Göndərirdik hansı ədəbi nəşrə, sadəcə yazırdılar ki, bədii cəhdən zəifdir və qaytarırdılar. Bu günləri ortada bir oxşar cəhətlər hiss edirəm. Məsələn, oxuyan da, oxumayan da yazır, əla, əllərənə sağlıq, və iləxrə, və iləxrə. Ancaq sizdən mənim bir xahişim var. Biraz bir yaşlı insan kimi. Bicanə yanaşmayın bir-birinizin yaradıcılığınıza. Heç kim, heç kimdən küsəsi deyil. Inboxuna yazın, WhatsApp-ına yazın. Yəni, fikirlərinizi yazın. Sizin hər birinizin fikri birinci oxucu fikridir, ikinci də bir həmkar fikridir, bir şair fikridir, bir yazıcı fikridir, bir Azərbaycanı sevən, ədəbiyyatına bicanə qalmayan, dostlarının yaradıcılığına bicanə qalmayan bir kəsin fikridir və o fikirlərinizi yazın ki, o insan orada nəsə görsün. Çünki sizin hər birinizin fikrindən onun yaradıcılığı biraz da qüvvətlənəcək, biraz da qüdrətlənəcək, biraz da yaxşı olacaq. Onları yazın. Misal bizim o gənclərimizdəndir ki, bu günləri iradları qəbul eləyə bilir. Və biz ona görə burada yapalımız ki, o insan baxır, görür ki, burada nəsə bir faydalı fikir deyilib, doğru söz deyilib və oradan nəticə çıxardıb, onu aradan qaldırmaq olar. Və ona görə də sizin dəstəyinizi mən istəyirəm ki, Misalın üzərində olsun həmişə dəstəyiniz, nəzarəniz olsun. Misal yurdoğlu daima dostlarımın nəzarətini hiss edəsin öz şeirlərin üzərində. Daha da yaradıcı yanaşsın. Ümumən, normal qəbul olması şeirlərdir. İndi Vüsal hansı möcüzəni gözləyir deyə bilmərəm. Ancaq biz Vüsal Yurdoğlu'dan doğrudan da möcüzə gözləyirik. Bu qədər gənc dostu, onun yaradıcılığına bicanə yanaşmayan dostunun qarşılığında inanırıq ki, gələn kitabında doğrudan da möcüzə göstərəcək. Təbrik edirəm. Uğurlu yol arzuluyram. Bəni də deyərlər, gözləyirik, möcüzəni gözləyirik. Demək, bu kitabın hazırlanmasında əvvəl Vüsal bəyinin çox düşünürdü, o arzusunu bəlli elədi və xüsusi bir ərköyünlüyünü də, o tərəfkarlığını da, bəzən incirliyini də nəzərə alıb, öz əzizimiz kimi doğma yanaşdıq. Onun bütün arzularını həyata keçirməyə çalışdı. Təbii ki, bu işlər bizim, bizə yardımcı olan bir dostumuz da var idi. Namiq Dəli Dağlı'nı burada görmürəm, Kəlbəcər əziyyatlı. Amma onun da böyük əziyyəti oldu. Ona öz şəxsi təfəkkürünü çatdırıram ki, bizim bir ümidlərimizi yanıtmadı. Amma bu kitabın hər bir halda bir gəncin, bir gözəl qələm adamının istəyinə, arzularına uyğun dizaynda, formatda təqdim olunmasına çalışdır. Güman edirəm ki, hər birinizin xoşuna gələcək. Arif olu, söhbəti müxtəsər elə, uzun danışandan qaç həzər elə, deyir Sədi Şirazi. Bəzən şeir, söz yazarlarımız ürəyi olur, təbii ki, başa düşmək olur. Amma danışmaq istədiyinin nə qədər mahiyyətinə qaldığı bəzən sual olur. Təbii ki, öz arasında nəyisə yazmaq olar. Oğlan, qardaş, bəzən kənd şairi ola bilərsən, məhlə şair kimi tanına bilərsən. Amma şeir sehirdir, şair sehirbazdır. Sözə bir cana yanaşmaq, məsuliyyətsiz yanaşmaq, onunla odla oynamaq qədər çətin olduğu üçün onunla oynamaq olmaz. O cümlədən oxucunun hissləri ilə, duyğuları ilə oynamaq olmaz. Oxucunu yormaq sözə, sənətə olan hörmətsizlikdir. Bugünkü gündə oxucuların azalması, kitab oxusunun gözdən düşməsi məhz bu xidmətdən doğur. Ona görə də
hamınızdan rica edirəm ki, nəsə demək istəyərkən, içimizdən gələn, təbii olan deyil, nəyə söyləməyin, nəyə fəal şeylər düşünməyin, nə də gözlə qalmayın, nə var onu deyil, o da gözəldir. O da əsr şey ki, o içinizdən, o ilhamınızdan, təbinizdən axı gəlir, ilahi yola köklənir. Bugünlərin məclisimizdə növbəti bir qonağımız var, şair dostumuz var, ki onun həm də bugünlərin ad günüdür. Onu təbrik edilmək bizə düşür. Müharibənin başlanğıcı 41-ci yaşını qeyd edir. Rəhim Mehmet, böyləli qardaş, hoş gördüksən, təbrik edir. Çamçak sağlar, minnətdarım. Hamınızı salamlayıram, hamınız var olasınız. Hüseyin Yurdoğlu'nu əslində mən tanımadım. Düzdür, 5-6 dəfə çalışmışım ki, amma demək olar ki, tanımadım. Niyə? Çünki bir o qədər yaxın münasibətimiz yoxdur bizim. Daimə əlaqəmiz yoxdur, bir-birimizlə daimə görüşmürük. Hər dəmə təsadüfən qonaq gələndə və yaxud da ki, hər azar rastlaşımda bir çay içirik. Yəni, bu mənim də tanımadım. Hüsav, burada gözümə Habil uzanır dəymədi. Çox təəssüf ki, o da xasımız nümayəndəsi idi. Onu çox istəyərdim ki, o da burada olsun. Əslində, olmasa daha yaxşı. Eləməzdə. Səbəbini söyləməyəm. Səsən təbrik edirəm. Ya, hər bir yazarın göz nurudur. Ürəyinin məhsuludur bu kitab. Bütün oxucuların hamısının ən böyük arzuları ki, bir kitabı əsəyə qarşısın. Bugün bir övladın dünyaya gəlir. Arqada, sanda, tarixində hər bir şey. Bu münasibətlə səni təbrik edirəm. Oğullarım çox olsun. Hamımıza uğurlar arzulayıram. Mənə də təbrik edəcəyəm, minnətdarım hamıza. Çox sağ olun. Lev Tolstoy'un bir sözü var ki, sadəlik, gözəlik ən yaxın, ən uğurlu bir şərtidir. O cümlədən danışıqda da, düşüncədə də gözəlik, təmizlik sahib olur. Və bir məclisimizdə biraz da tərəfən qonağımız var, Ayaz İmranoğlu, gözəl qələm sahibidir, gözəl yoldaşımız. İcazənizdə ona da söz verək, öz sözünü, təbrikini çatdırsın. Minnətdarım Ayaz Bəy. Ərdəhmin canili isə başqa bir fikri var. Lazım olan bir sənəti axtarsan, verir yeri, dolaşmaq çox yamandır. Lazım olan bir sənəti tapdın mı, möhkəm yapır, əldən vermə, amandır. Bəzən sözü, sənəti özünü, sözsüz sənətini özünə peşə eləyənlər, haradasa özünü ona həsr etmək istəyənlərdir. Təbii ki, ayrıcə bir peşə, sənət sahibi olmağın özü bir gözəllikdir. Nə qədər ki, o istəyirlər, o gün, o məharət səndə var, hala tədbi görsən, öz qüdrətini göstərəcək. Günlər məclisimizdir, o cümlədən Müsav bəyin, Müsav bəy hər bizim hərbi sahədə çalışır. O sahənin gözəlisi, onu sevənlər, təmsilçilər var. Hər paralasında eşitliyimə də görə yaxşı sevməyi qazanan yazanlar var. Onlardan birinə söz verək, kim məsləhətsə görürsün. Bilmirik. Biri
sağlamlıq deyil, biri gənclik. Bugün bizim gənc yavrular arasında doğrudan doğruya gözəl söhbəti ilə sevilən, seçilən gənclərimiz var. Doğrudur, çətin zamanda yaşayır. Hərəsinin bir dur problemi, bir dur ağrısı var. Bir dur diqqətdən kənardır və s. O cümlədən büyüklərin həm müəllim adını daşıyan, o ruha köklənmiş, həm də mübariz bir əhval ruhiyyəni daşıyan gənclərimizdən biri də Gülnar Sənadır. Gülnar Sadiq üzr istəyirəm. Gülnar Sənad elə olsun, o da bizim müəllim dostumuzdur, əzimizdir. Ha, buyurun Gülnar xanım. Müsaq, mənə mədəlilikdə çox hörmət edək. Ona görə ki, ilk öncə Müsaq təbii ki, istedadlıdır. Sonra isə Müsaq öz şəxsiyyəti ilə, öz tərbiyyəsi ilə, anacağı mərinəsi ilə, böyük-böyük yeri, kiçik-kiçik yeri bilməsi ilə təklənməyə bacaran bir dostumuzdur. Biz həmişə onun planlarından danışanda Müsaq kitab çıxartmağın çox böyük arzusunda olduğunu qeyd edildi. Müsaq təbrik edirəm və sevincində qoşuluram ki, sən bu gözəl, özün üçün əl çatmaz hesab etdiyin arzını axtarıb çatmışsan, bu arzını axtarış geri yaxlaşıb və nə yaxşı ki, dostlarım sənin ətrafındadır. Tək burada görsənənlər yox, zalda da xeyli dostlar var. Məsələn, baxanda görürəm, Zamit Mehdisoy, Emin Pidir, Mansur Həsənzadə, Arzu Muradlı çoxdur. Yəni, zalda kifayət qədər, bəlkə bir 10-15 nəfər mənim gördüyüm belə, kifayət qədər dostlar qalır orada. Bunların hamısı sənin sözünə və özünə olan dəyərin bir təzahürüdür. Şeirlərdə də çox yaxından olmasa, yəni hər paylaşdıqca olduğun qədərindən mədədən və sənin bu düymətik sevgisi şeirin çox özəl bir şeirdir. Baxmayaraq ki, düymətik heç Azərbaycan nağlı deyil, amma biz onu orta məktəbdə aşağı sınırı keçdiyimizə görə o nağlı bizə o qədər belə yaxın doğma gəlir ki, elə öz nağlımızdır. Və o nağılın maddələri əsasında qələmə aldığın şeir çox orijinal bir şeirdir. Amma mən sənin bu elə rədifli bir şeirini oxumaq istəyirəm. Xoşuma gəldi. Adamın əlini sözlə kəsməzlər. Sözün elə kəsdi əlimi elə. Özümü tutmağa əlim gəlmədi. Bəlkə kəsib aldın əlimi elə. Əlim uzanmışdı gülünə sarı. Əlim uzanmışdı dilinə sarı. Əlim uzanmışdı əlimə sarı, elə vurmuşdum ki, dilimi elə. Uzanan əlimə əl uzatmadın, ayı ötürmədi, dil uzatmadın, bir başa yox dedi, dil uzatmadın. Yanmamış doğurdum külümü elə. Əlimlə ümidim kəsildi o an, əlim həyəcandan əsildi o an, sən də kədərliydin, əsildi o an, ürəyimə gəldi, əlimi elə. Bildim əlsiz qalmaq çox dədini biş, bildim, dilsiz qalmaq çox dədinimiş. Yurdoğlu kəsilmək qismətinimiş. Yenə də kəsildim. Eləmi? Elə. Təbriklər, Müsaq. İnşallah sənin növbəti sözlərinin davamı verəcək. Və ən əsası odur ki, sən hələ, belə deyək, gənc yazarlar içərisində o çox mərtəbəli statuslar daşıyanlardan deyilsən, yazılar üzvü deyilsən. İnşallah onlar da yəni, layiq olunun haqqındır və mütləq sən o haqqlarına bir gün qismətin olacaq, onlara çatacaqsan, yenə də hələ onlara baxmayaraq sənin bu boyda bu uğurun həqiqətən sevindiricidir və sənin bu uğuruna başqa bir forması olaraq necə vaxt görmədik, qural qardaşımızın burada görməkdən çox əminəm və nə yaxşı ki, sənin kimi bizim həm yazarlarımız, həm bu ölkəmizə vətəndaşlar var. Çox sağ ol, bir daha təbriklər. Üzr istəyirəm, biraz daha çəkdən əvələ, bütün bu yazardan daha çox arasında gül ilə bağlı olan gül kimi hanımlarımız var. Ya güldür, olurlar, ya güldür, gül ilə bağlıdırlar, Allahım sana var ya. İşçi belə oldu, bir o... Əbu Talibin bir sözü var. Həyanın ən yüksək zirvəsi insanın özü özündən həya etməsidir, deyir. Abi, qorun. Bax, Əbu Talibin bir sözü var, həyanın ən yüksək
şəxsiyyəti insanın özü-özündən həya etməsidir. O cümlədən gül kimi həyalı xanımlarımız, şairlərimiz arasında da Aygün Sadiqi salamlayırıq. Bu özün öz səhvini çatdırırsın. Hər kəs salamlayıram dostlar. Bugün bizim üçün önəmli gündür. Çünki bugün bir gənc qələmin işığına toplaşmışıq. Təbii ki, hər kəs sevinçlidir. Çünki səbəbkar bizim qələm dostumuzdur. Səbəbkar Vüsal Yurdaoğludur. Biz onu öncə təbrik edirik. Mən öz adımdan təbrik edirəm. Sonra bütün qələm əhli adından təbrik edirəm. Onlar da düşünürəm göz təbriklərini çatdıracaqlar. Mən düşünürəm ki, bugün həqiqətən də düşünürəm və əminəm ki, ədəbiyyatda ciddi bir imza yetişir. Bu, Vüsal Yurdaoğlu imzasıdır. Mən onu sosial şəbəkədə çoxdan izləyirəm. Yazılarına bələdəm, yaradıcılığını görürəm və müəyyən dərəcədə öz fikirlərimi də bildirirəm. Bəzən ona mən ərk edib iradlarımı da bildirirəm mesajda. Çox sevindirici alır ki, bu gənc, bizim gənc gələcəyimiz olan gənclərin bu nümayəndəsi, bu istedadlı gənc oğlan bizim iradlarımızdan incimir. İndi elə bir zamandır ki, heç kəs irad qəbul etmir. Hər kəs özünü yüksəkdə görür, amma birinci növbədə uğura doğru adımlamaq istəyən adam, imza atmaq istəyirsənsə, özünə tənqidlə yanaşmalısan, tənqidə açıq olmalısan. Təbii ki, tənqid haqlı olarsa, hər kəs, hər kəsi tənqid edə bilməz. Və yaxud heç bir filoloji təhsili olmayan bir insan bir şairə ittiham edə bilməz. O şeirdəki ideyanı, dili, üslubu və yaxud şeirin texnikasını heç nədə ittiham edə bilməz. O ittihamın arxasında dayanmaq üçün müəyyən dərəcədə filoloji savad qalxır. Və təbii ki, hər ittiham qəbul edilmir. Amma bizim, deyək ki, tənqid, təbii ki, tənqidə müsbəti də var, mənfisi də var. Biz müsbət də olanda, mənfi də olanda öz fikirlərimizi deyirik. Çünki bizim qismən də olsa, deyək müəyyən qədər ədəbiyyatda yerimiz və deyək ki, bir müəllim olaraq, ədəbiyyatçı olaraq səlahiyyətimiz var ki, müəyyən şeirləri, müəyyən irad və fikirlərimizi bildirək. Vüsal Yurdaoğlu imzası mənim üçün maraqlı imzadır. Ədəbiyyatda yenidir. Baxmayaraq ki, mən onun özünə həmişə deyirəm ki, sənin peşənlə sənin seçdiyin sənət tamam ayrı-ayrı, hətta paradoksallıq təşkil edir. Biri ciddiyyətdir, biri isə tamamilə ürəyin səsini dinləməkdir. Allahın verdiyi istedadı tükənməsin və bu istedadın verdiyi gücü həmişə istinad edərək yüksək səviyyədə əsərlər ortaya qoymağa Allah sənə qismət eləsin. Çox böyük səmimi təbriklərimi çatdırıram və mən istəyirəm ki, Vüsal Yurdaoğlu imzası bundan sonra da davam etsin, öz imzası ilə, öz yaradıcılığı ilə özünü təsdiqləsin və bundan sonra çoxlu belə təqdimatlara, imza günlərinə toplaşaq. Bu bizim üçün böyük bir uğur olar. Çünki bizim həmkarımız Əli bəy də qeyd elədi, bayaq dedi ki, gənclər bir-birinə dəstək olur. Bəli, gənclər 83 illərdən fərqli olaraq bir-birinə dəstək olur. Bu yaxşı haldır. Biz yaxşı və pis gündə biz gənclər bir-birinizə dəstək olmalıyıq və bu, mən düşünürəm ki, belə də olmalıdır. Və ədəbiyyatda ilk kitabı ilə gələn bir gənc yazarı dəstəkləmək onun qələm dostlarının borcudur. Hansı ki, həqiqətən onun dəstəklənməyə və ruh yüksəkliyi, pozitiv enerji ehtiyacı varsa. Vüsal bizim, deyək ki, çox önəmli bir peşənin sahibidir. O bizim qoruyucumuzdur, bizim müdafiəçimizdir və bir yandan da o həm vətəni qoruyur, həm də ki, biz özümüzdə qeyd edirik ki, gözəl şeirlərlə ruhu oxşuyur, şeirlərlə bizim ürəyimizi sevindirir. Vüsal, səni təbrik edirəm, yaradıcılığının davamlı olmağını diləyirəm Allahdan və bu çoxlu, yüksək bu yaradıcılıq eşqi heç zaman bitib tükənməsin, bir qulaq kimi çağırlasın və bu yaradıcılığın sənə gələcəkdə də arxa dayar olsun. Biz şairin imza gününə yığılmışıq. Biz imza gününə yığılmışıqsa təbii ki, onun öz şeirlərimizdən oxumaq o qədər də önəm daşımır. Səbəbkarı şeirlərdən oxumalıyıq və mən bu anda düşünürəm ki, Səbəbkarın ilk kitabından bayaq vərəqlərinin yüzü mənə də yeni çatmışdı. İstəyirəm bir şeirlə sizlərə tanış edeyim.
Sevgi şeiridir. Bəlkə unutmuşsan. Bəlkə unutmuşsan. Bəlkə yadında. Duygular səhramı bağ eylədilər. Bir sevgi tapmışdım sənin adında. Dalğalar canımı dağın edilər. Dilimdən sən deyə sözüm düşmədi. Səndən özgəsinə gözüm düşmədi. Dırmana bilmədim. İzim düşmədi. Qəlbini qəlbimə dağın edilər. Yaxşı yadımdadır. Kəmin arzular, kəm sevən arzunun kəmin arzular, üzüb bu dünyanın kəmin arzular, ömrün hər fəsilə çağırədilər. Qalmışsan yolunda qaldığın kimi, özümü həvəsdən saldığın kimi, mən səni sevirdim olduğun kimi, dostlar bir balaca ağır edilər. Yolcular şəhərdə, xeyirləri də, dostlar da, dostlardan qeyriləri də, sənə yazmadığım şiirləri də sənə aid edib lağ elədilər. Hələ vardı yalan xəbər edənlər, vardı hər anını qudar edənlər, əlimin içini qabar edənlər könlümü xətircan yağ edənlər. Daha nə danışım? Bir söz qalmadı, bir gözüm yarımçıq, bir göz qalmadı. Bizə belə birgə həyat qismət olmadı. Bizi neçə şəklə tağ elədilər. Bizə birgə həyat qismət olmadı. Bizi neçə şəklə tağ elədilər. Çox təşəkkür edirəm. Təkrar təbrik edirəm. Çox sağ ol Aygün xanım, gözəl maraqlı çıxışınız üçün. Səbət Ölüm gözəl sözü var. Bədii əsərin əmri onun xalq tərəfindən nə qədər qəbul olunur sevilməsindədir. Bu söz gözəl sözləri, alqış deyirəm. Və gənc şairimiz, gözəl dostumuz Vüsal Yurdoğlu'nun şeirlər paylaşanda da onun altında nə qədər belə deyək, müasir sözlər, layiqlar deyək də, təbrişlər görəndə İstər-istəmək diqqət çəkir ki, yox, onun özünə məxsus sevənləri var. O cümlədən günlərin burada bu adının qəribəli ilə seçilən bir şairimiz olmalıdır. Yetim deyirlər adına. Nədən yetimdi bilmirəm. Amma bu şair kimi, bir dost kimi tanınır, tanıdıqlarımızdır. Mümkünsə çağırı gəlir, yetimliyini sevdiyini aşındır. Bir az təbəssüm olsun izlərdə, o mənudur. Bir buna görə yetim idmiş, mənud olmaq. Və onda günlərin bu mərsimizdə daha bir ərköyün, daha çox sevilən, sevgi üçün bəlkə də mübarizə edən dostumuz, gənc şairimiz Şəhanı Müşfiqi salam deyirəm. Böyük şəhərdən. Hər kəsi salam deyirəm. Acəm əm, təqdimat çox qəribə oldu. Özümü çəkdim, biraz özür istəyirəm. Vüsalı təbrik edirəm. Vüsal şeirlərindən öncə özümü tanımışam. Və çox səmimi, güləriz, qayrıkeş dostlarınızdan biridir. Bunun üçün ona təşəkkür edirəm. Çünki ən ehtiyacım olan vaxtlarında yanında olub və bir insan kimi hələ danışıram onun haqqında. O Kürdoğlu şairliyinə hələ gəncdir, yəni bizlərdən biridir. Təbii ki, onun haqqında söz demək, poeziyası haqqında söz demək hələ çox tezdir. Ancaq düşünürəm ki, Vüsalda xoşuma gələn bir xüsusiyyəti, ədəbiyyatı, sözlü poeziyanı sevməsidir. Bunu məsuliyyəti ilə dərk etməsidir. Və əgər bu sevgi, məsuliyyət varsa, çox gözəl gələcəkdən xəbər verir. Gələcəyində uğurlar arzulayıram. Birinci kitabım xeyirli, düşərli olsun. İnşallah ki, daha böyük auditoriyalarda görüşək. Çox sağ olun. İnşallah, təşəkkür edəm. İndi icazənizlə bizim bir video səslənməmiz olacaq. Onu izləyək.
bütün varlığımı səfərbər etdim. Ürəyimdə olan bircə arzuya, bütün tanrılardan səni dilədim. Dilimdə dualar gəlmədi sayaq. Bütün varlığımı səfərbər etdim. Özüm öz səbrimin şahidi oldum. Sən sevən şairin mübarizəsi, mən sənin eşqinin şəhidi oldum. Ürəyimdə olan bir arzuya can verdim, mənə can olasan deyə. Sənli şehidləri danışdım suya, Peyğəmbər xeyrinə calasın deyə. Bütün tanrılardan səni dilədim. Xəbərim çatdı mı? Çatmadı. Bilməm. Ürəyim üstünə su da çilədim. Aydınlıq oldu mu? Olmadı. Bilməm. Dilimdə dualar gəlmədi sayaq. Elə hey gözlədim, bir sən gəlmədin. Qələmi, vərəqi qoydum masaya. Neyləyim? Ağlıma bir şey gəlmədi. Ölürəm hər dəfə məktub yazanda. Gəlib çıxmadın ki, bir an yaşayım. Çox gözəl. Mən belə düşünürəm ki, bu sal bəy bütün bu həsrətini, bu gözəlliklərini çözəcək bir səbəbkara böyük bir qonaqlıq və Şəki şiriniyyatından tərtib olunmuş bir konser gətirəcəm. Şəxsən ona söz verirəm ki, bunun bu yalnızlığına, bu sevgilə son qoyan kimdirsən, olacaq. O cümlədən yavər həkimi görəm burada. Allah onun saniyyəsini xoş gördü sizi qədər. Görünələr. İndi də sözümüzü bizim köhnə qələm sahiblərindən biri, özünə məxsus təbiəti, köhnəliyi ilə seçilən Mətanət xanım Qudşiyi salamlayaq və sözünə verir. Çox tərifləmək qorxulanmış şey. Bu tərifdə
deyil bu oranı. Ve ürəyim çox doludu, bir salın bugün iki şey de okuyacağım. Ama belə siz de daha alışkanlıqlı cündün de okuyaram da. Bataqlı. Burada arzusuna çatan tapılmaz. Burada arzuların bataqlığı var. Arxa dayandığım neçə nəfərin arxadan durmağı yataqlığı var. Nə çoxdur it kimi quyruq bulayan, quyruqdan yapışan, quyruğu sayan, bir yerdə ot tapıb ocaq bağlayan dostların dar gündə çıldaqlığı var. Yoxdur ağlayanın bir kirdəni, ən güclü yeyəcək ən iriddəni, samanın altından su yeridənin şeytanla mütləqə ortaqlığı var. Bir də milyon il bundan qabaq şeylərimə çox təsir edib. Həm dördə olmuşsam. Həm dördə yaşamışsam. Milyon il bundan qabaq rast gəlmiş elə bil. Təəssüf münasibət elə də fərqli deyil. Milyon il bundan qabaq nə mən olmuşam, nə sən. Yoxsa durub deyərdim, çox dəyişibməyəsən. Gözlərin həmən gözdür, saçların da qaradır. Milyon ildir insanı Allah ilə yaradır. Necə olub bilmirəm, yeni bir şey tapmayıb, niyə sənə azacıq qafalı yaratmayıb? Niyə paltar yerinə əncir yarpağı yoxdur, alma almağa pul yox. Aldanan qızlar çoxdur. Zamana dəyişikdir. Biz niyə eyni canıq, beşikdən uzaq düşən günahkar insan? İndi qururuq bircə gələcək xəyalları, milyon ildir qızların eynidir sualları. Mən onu bəyənirəm, o buna tipik baxır. Milyon ildir, bax budur insanların günahı. Yerdə günahkar biz, göydə tək Allah durur, milyon ildir beynimiz eyni xəyallardır. Milyon il bundan qabaq rast gəlmiş elə bir təəssüf, münasibət elə də fərqli deyil. Çox sağ olun, Tamam xanım. Bizim o qədər istəyən duyduşu tamamladığınız gözə. İndi də sizə sözə diqqət edən, ehtiramla yanaşan gözəl qədim səhərlərindən birini Seyran İsmail'i təbrik edir, salamlayıram, buyursun. Bu da yoxdur mu? Yaxşı, onda olsun. Burada gözümə dəyən Gülşən Mustafaxanı görürüm, bizim şair dostlarımızdan, gözəl qədim səhərlərindən biri. İcazənizlə onu da salamlayıq və təbrik üçün sözləyirəm. Mən də özümə bəndə hamıları salamlayıram. Vüsal təbrik edirəm. Sağ haqlı özəl sözlər verirəm. Mən əsasən Fikrar Şəbəkədən qalmışım, bir gecə. Onun saygısını, mən necə deyərlər, özümdən böyüyə saygısını daha çox minnətləndirirəm. Şehirlərin haqqında okuyuram yardımcı şehir. Arzu edirəm ki, heç vaxt nə arzularım, nə şehirləri, nə xəyalların, nə də kitabların yanıcı qalmasın. Və təbrik edirəm, uğurlarım bol olsun, inşallah olacaq, olacaq, ona da inanırım. Çox sağ olun, Gülşən xanım. Deməli, sizə biraz həm də təbəssüm yaratmaq üçün qəlbə bir tanışlıqla başlayacağım. Təsadüfən səhifəsini maraqlayanda qəlbə bir öz haqqında məlumata rast gəldi. Deməli, 32 Mırtabırda, yəni 1980-cı illərdə ağır təbiyyətli, yüngül xasiyyətli, ata-anasından xəbərsiz bir oğlan doğdu. Görmədik. Qoy hər yanın bəzəyi olsun, yalandırsa gerçək olsun, çölün sizə örnəyi olsun, içində bir mən adır deyən Hidayət Sönmədə səsdir. O da gəncəlidir. Buradadır. Sadece bizim burada. Bu təqdimatdan sonra olmamalı düzdür. Ama hiss edirəm ki burada hanımlar da bütün
çıxış olarsa. Gəl görüm mən gözəl qışır. Eşitli mərqlər yaxşı oldu ki, davran şəhər. Yəni, bilmirəm nə darışdınız məndə. Mən deyərəm çəkdur. Hakim Xalqanına hər şey gözləyirəm, yaxşı mənə. Vüsaldan da kitab gözləyirdi, Vüsal da möcüzə gözləyir. Əslində, Vüsal bilmirəm, məsəl üçün, dostdan aşırı nə qədər adam gələcəkdir, kimlər gələcəkdir. Yəqin ki, möcüzəni hiss edir bu günləri. Hamıya, hamıya təsdən Vüsalın adına belə çox solun deyirəm. Vüsal həqiqətən dəstək olması, prinsip, çox adam belə deyim, kitabdan xəbər olmayanlar, təkcə onu belə deyim, bəzi şeylərini bilən insanlar, çox hamı deyir ki, Vüsal yaxşı insandır, gözəl qardaşdır, Vüsal həqiqətən yaxşı yoldaşdır. Amma ki, həqiqətən şeylərə, bu ayaq Hakim Xalqanı bir qeyd elədi, onda müasir deyirlər, belə deyim, şeylərində var. Yəni, bəzi insanlar, bəzi şairlər məişət mövzularına gətirirlər kitaba şeylər. Amma burada alınmır. Vüsal həqiqətən o məişət sözlərini, yəni belə deyim, bu terminləri gətirib, onu poeziyaya gətirib, qəşən poetik məna verməyi bacarır. Hələ gənc deyir və əminəm ki, daha yaxşı alınacaq bu onda və gələcəkdə bəlkə də Vüsal elə bir yadda qalacaq ki, məhz məişət terminlərinə, məhz beləcək, məsələn, park sözlərinə yadda qalan bir insanlar olacaq. Vüsal, səni təbrik edirəm bir də, uğurlar diləyirəm. İnşallah ki, sən həmişə bütün həyatını möcüzə kimi yaşayasan. Sağ ol, gözəl qardaş. Sən həm gözəl dost, həm gözəl qələm sahibi, həm də gözəl çıxışlı sanmış. Hələ bizim əqibiz başqa deyilərdə var öz yerində. Dünən bilirsiniz. Cəfər Sadiqinlə bir sözü var ki, həyası olmayanın imanı olmaz. İmanı olmayanın yanında sözü də, söhbəti də, yaşamı iman edən ki, normal deyil. Bütün bu yazarlar arasında özünə məxsus təbiili, sadəliyi ilə seçilən və ən çoxlar diqqətimi çəkən, məni, özünü mənə sevdirən zambaqları ilə, zambaq cüzətləri ilə seçilən xanım İlahi İman olan salamlıya, ona uğurlar arzulaya, buyur xanım. Hər kəsi salamlayıram. Ruh yoldaşım Vüsal, onu uzun bir müddət tanıyıram. Yəni, təbrik edirəm səni, Vüsal. Həyatda nə möcüzə gözləyirsən, təbrik möcüzələ gələcək olsun. İnşallah, ikinci kitabda təqdimatına gələk. Hər şey axarda olsun, uğurlu olsun. Təbriklər, uğurlar. Çox sağ olun, hocam. Gənc qələm sahiblərindən cavabı aşağı. Yazan duyuram. Bu yazındır. O qələmsiz. Qələmsizdir. Ya, şeylə əsas özü ki, ürəyi var, gözəl oxucu, gözəl dinləyici kimi burada iştirak eləmək özü böyükdür. Salam deyirəm. Nə, buyurun, salam edəm. Vüsal, bu kitabın adı Mən Möcüzə Gözləyirəm. Onda başqa da, Möcüzənin bir ki deyiləni gözlə, orada bir adam var, ona yaxınlaşam. Əsas mövcüzə buradadır. Nə oldu? Təbii ki. Bu gün abi oldum bununla. Kalan vakti ben de dahil değilim. Bu da dahil değil. Üçüncü kalan adamları arasında mənim ən çox gözlədiyim və istədiyim bir şey var. Şair, yazıcı, öz yazdığı əsərinin oxucu ola bilməsi ilə seçilməlidir, əgər bacarırsa. Dəyə əksəriyyətində bunu görəm bilir. Çünki yazır və atır. Belə bilir ki, oxucu oxuyacaq, bəyənəcək. Nə yaxdığını, nə denədiyini bilmir. O günlərdən bilimlərin aramızda gözəl oxucu olmalı bacaran, qələminlə də artıq çox seçilən qardaşlarımızdan, dostlarımızdan biri də var, Mənsur Həsənzadə. Əgər buradadırsa, onu da dəvət edəyəm. Mənsur Həsənzadə. Buyurun. Salam əleyküm, hər kəsi salamlayıram dostlarımızı. Salam eşitmədə, bir daha salamlayıram.
Aleyküm salam. Hoş geldiniz. Sağ ol. Uzun uzun danışmayalım, yani ki vaxta biraz az kalın. Musalı biraz tərifliyə bilərəm, biraz çox da tərifliyə bilərəm. Ancaq Musalı az müddətdə tanımıram deysəm də yerinə düşər. Musalı ləyəqətli bir qardaş kimi, böyük kiçik yerini bilən bir qardaş kimi, sözünün üstündə duran bir qardaş kimi, nə bilim, vicdanlı bir, ədalətli bir qardaş kimi tanıyıram. Ama çalışsın bir tövsiyem olur ki, biraz cəmiyyətdə çox elə də sadə olmasın, biraz çalışsın, bizə də oxşasın, daha belə deyək. Şairlər nəfsəli. Bir də sən nə mövzə gördürsən, sən olsun, hər halda sən yaxşı mövzə gördürsən, ondan bizə də fayda edək, hesab edirəm. Bir dənə bir bəndən demək istəyirəm ki, bu da bir tövsiyə xarakterli olsun. Qadınla hər işi xoşdur dünyanın. O sənin ən gizli etiqadındır. 7 mövcudəsi boşdur dünyanın. Bircə mövcudə var, o da qadındır. Mən onları kəşf edirəm sənə. O da lazım edirəm sənə. Çox sağ olun. Belə bir şahımızın ən yararı yerinə dəyir. Bu qədər sevənlərin arasında onun subay qalmasa da mən heyrətləndirir. Allah hamısı var eləsin. Gülmənim bu qonaqlarımız arasında xanım yazarlardan Ayşe xanlarımızını görmem, onu salamlayarak. Ardında da tarifat adamları evlata getiren bir xanımız da var, sana da verilir. Buyurun, Ayşe Hanım. Salam, hamza söhbətinə salamlayıram. Xoş gündə. Yenə Azərin tərbi yetişmişik. Yenə gənc bir dostumuzun gözəl gününə, onun şehirlər, işığına. Mən çox danışmaq istəmirəm. Salı Məcmə Şüara Şahin Fazilin məclisindən tanıyıram. Biz ilk orada tanış olmuşduq. Çox mədəni, qabiliyyətli bir oğlandır. Mən ona uğurlar arzulayıram. Yaradıcılığı daha da parlasın, uğurları axarlı olsun. Təbrik edirəm. Bu gözlədiyi möcüzələr həyatda gerçək olsun. Amin, çox sağ olun. Yenə bayaq dediyim kimi, bu aramızda olan xanımların içində küllə bağlı olanlar çoxdur. Allah onları var edəsin. Elə küll kimi xanımlarımızdan, küll kimi yazarlarımızdan biri olan Gülnarə İsrafilə Salınlıya rəsmət bayaq, buyurun. Vüsal mövzə axtarır. Vüsal mövzə sənin mövzəsən axtarır belə mətanda bağlı. Yəni, özündən kirli, özündən sənin mövzə. Hər bir insan mövzu özdür. Təbrik edirəm, uğurlu olsun, davamlı olsun. Bir gün bir insan mövzusu yazmışdı. Bu mənim günahlarımdır. Onun üçün mən yanımdadır, bir bəndini heç yanımda saxlaya bilmirəm, o kitabda inşallah okuyalar. Deyir ki, mənim günahlarımdır, çəkiləm qədası, çəkiləm. Gül qəlbimi, gül qəlbinə əkiləm qədası, əkiləm. O məndə tutun məndədir, yay məndə okun məndədir, bir tikə yuxun məndədir, şəkiləm qədəsin, şəkiləm. Dərdiz məndən asmışam, bir qulaç qəlbindən asmışam, əl ələmdən asmışam, vəkiləm qədəsin, vəkiləm. Bunu misalın eşqinə yazmışdım. Çox güzel. Mən özü orada görürsünüz, siz deyirsiniz ki, Uşaq qardaşınız, müxtəlif, rəngarək mövzuları ilə seçilir. İndi də gəlir Hidayət Sönməzin uşaqlığımla bağlı video bir klip hazırlayıb. Hazırlayıb. Müsağının şehirlərini var. Oturub dizimdə öz uşaqlığım. Deyir, böyüyəndə mən olmayacaq. Onun ürəyində ayrılıq dağı, onun saçlarında dən olmayacaq. Bir sevgi nağlı yaşadım. İndi kədərə köklənib bütün varlığım. Deyir, nə olubsa,
günah sənindir. Oturub dizimdə öz uşaqlığım. Ömrün üçdən biri əlimdən çıxıb, bəlkə də bu ömür tən olmayacaq. Yaşaran gözünü sinəmə sıxıb, deyir, böyüyəndə mən olmayacaq. Deyir, sənin dərdin oyun, oyuncaq. Bununla qocaltmısan mən tək uşağı. Deyir, heç bir zaman iz qoymayacaq onun ürəyində ayrılıq dağı. Qayğısız uşaqdım mən bir zamanlar. Büyüdüm, yaşadım, qocaldım. Ancaq dizimdə oturan uşaqlığım var. Onun saslarında dən olmayacaq. İnşallah uşaqlığın da gözəlliyi, yəni hər birimizin içində yaşanmayan bir uşaqlıq var. Güman edirəm ki, Vüsal bəyin böyüməsi də o möcüzənin baş verməsi ilə ürəyini, ruhunun hakimi olan bir xanımda patlanır və möcüzə baş verəcək. İnşallah həyatının yaşantıları daha gözəl, daha rəngarəng olar. İnşallah o gözəllikləri ilə olar. Və Gümün Məlim Məclisimizin bir qəribə qanalı Ceyhun Hökümdar. Seyhun. Seyhun. Olsun Seyhun Hökümdar da bir kəhə getdi mi? Bu qədər sizin yaşlı. Onda bizim biraz da belə deyək də, xüsusilə özünə məxsus gözəliyi, geyim keçimi ilə seçilən, fərqlənən bir Leyla xanım namaz olanlar. Onu salamlayaq və sözlərək. Təşəkkür edirəm dəvət etdiyim üçün. Misalı mən yaradıcılıq fakültəsində tanımışam. Mən orada metodist işləmişəm. O fakültədə indi bəzi səbəblərə güvenilir, xırda məsələlər doğru. Yəni ki, yadıma salmayım. Amma səni görəndən sən tərbiyə cəhətdən, mədəniyyətin cəhətindən çox fərqlənmişsən. Yəni ki, həm istedadlısan, həm tərbiyəlisən, həm mədənisən. Şeirlərin də üzüldü dostluğunda yoxsan, gələk dostu baxma sənə. Amma şeirlərini oxuyur, oxuyur, yox. İnşallah, bu günləri o səhvini düzəldirəm. Bəyənirəm, çox istedadlısan. Kitabını da indi əldə edəcəm, oxuyacam. Bir səbəb Facebookda oxuyuram. Kitabını da əldə edəcəm, mütəmmədə olaraq izləyirəm. Həbərim var sənin yaradıcılığına, həbərim var. Axarıncı olsun inşallah. Kitabın xarici olsun, uğurlarım bol olsun. Yenə çıxart kitabını, gələk iştirak edək. Uğurlarımla bir yerdə sevinək. İnşallah. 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 Platon'un gözəl bir fikri var ki, bədənini öldürənlərdən yox, ruhunu öldürənlərdən qorxun. Bütün gəncliyin diqqətə ayrı ehtiyacı var. Və bayaq dediyim ki, bu sahədə əşbər qoşalıq insanında bütün diqqət, dairi yetirən hamını salamlayıram. O cümlədən gənclərimizdən biri də gənc qələm sahədə Elçin Aslan ki, burada iştirak edir, söz verək ona. Mən bu sahədə qiyabi olaraq tanıyırdım. Demək olar ki, yenicə tanış olmuşum. Təbrik edirəm, sağ ol. Sənə uğur arzu edirəm. İnanıram ki, sən bu yolda belə başladı. Öz şiirlərini yazacaqsan. Mən buna inanıram. Şiir, elin plastikasını, elin estetikasını. Sən o gözəlliyi qoruyub saxlaya biləcəksən. İnsanların mənəvi zənginliyi. Və inanıram ki, sən öz oxucularına o zənginliyi bəxş edəndirib hissələtirə biləcəksin. Çox sevdiyim şeylərlə elə də tanış deyiləm, açıq. Amma sənin özünün xarakterin, beləcə də sənin, necə deyim, gördüyüm həssaslığın
Sənin bitirliyini mənim qarşıma qoydun. Mənə onu göstərdi. Demək, inanıram ki, sən gələcəkdə çox gözəl şair olacaqsın, çox gözəl qələm sahib olacaqsın. Bundan əminim. Sənə bir daha uğur arzu edirəm. Hər birinizə uğur arzu edirəm. Buradakı əlişən hər kəsə, hamısı qələm dostlarım. Və can sağ olun. Başqa heç. Təşəkkür edirəm. Sağ olun. Çok sağ olun efendimler. Eyni zamanlarda gençlerden burada hem de güzel mehbu organlarında özüne mehsus seçilen hem şair hem güzel dost olan İntikam Yaşar'ı salamlayacağım. Teşekkür ederim. Teşekkür ederim. Herkese olan bir yana. Üşal tebrik edilen, Üşal'ın uğurlu her birimizin uğurlu. Çok sevindim ki burada gençler bir təşkil edir, gençler bir kürsünün hataya olmaya çalışır. Üsam şehirlerinin sosial şəbəkələr üzerinden tanışan bizim təşkilatında üzerinden biridir. Üsam uğurlarına həmişə sevmək və inanıram ki, Üsam üçün bu kitab tələb edici mərhələdir. Üsam özünün daha da inkişaf edilir və buradaki kitabları da biz sevindirir. Teşekkür ederim, aparım. Çok sağ olun kardeş. Get anandan soruş ki, niye böyle gözelsin? Gözel olmak bir yana, niye ben özelsin? Seni dünen görmüşem, seni dünen tanıdım. Dünenden bir gün kaba, öz parama yanırdın. Şimdi ne olur bana? Özümü unuturam, niye özümden nasıl dünene kaydıram? Hatırlayıp dilenip bugün hayal kuram. Sensiz bir arzum da yok, seni arzulayram. Git anandan soruş ki, niye böyle güzelsin? Güzel olmak bir yana, niye ben güzelsin? İndi de yeni bir Atay Hanım yakın ki ifasında bir videosu olacak gelince paylaşın. Mən əzəldən düzlüyə arxalanan olmuşam. Özümü kökləmişəm düzgün həyat tərzinə. Mən əzəldən düzlüyə canı yanan olmuşam. Demə, səhv yaşamışam. Demə, hər şey tərsinə. Uşaqkən anamın, atamın oxu sözü qanunum olub mənim. Kitab, dəftər, qələm, söz cananım olub mənim. Demə səhv yaşamışam. Demə hər şey tərsinə. Bu dünyaya gözümü açmağımın əksinə gözümü yummalıydım. Hətta kör olmalıydım. Xəyalların dalınca qaçmağımın əksinə yerimdə qalmalıydım. Ya geri qaçmalıydım. Gördüyüm çiçəklərin hamısı tikan imiş. Tikanlar qonça çiçək. Sən demə, keçmiş imiş arzumdakı gələcək. İşıq qaranlıq imiş. Qaranlıqlar nur topu. Cəsarətli insanı öldürə bilər xofu. Demə, bütün yalanlar danılmayan doğrular. Düzgün yaşayır demə, dünyada tək oğrular.
Yaşamaq ölüm imiş. Ölüm yeni bir həyat. Əbədiyyət qazanmaz dağılmasa kainat. Unutmaq necə asan. Çətin olan alışmaq. Sən demə, yaşamağa öyrədir hər aldanış. Hissləri soyudurmuş sevdiyinə qovuşmaq. İnsanlar ayrılanda sevməyə başlayırmış. Biz həqiqətə görürük, həqiqət bizə ağlayır, Məhəmməd Ali. Demək, bu fikir niyə çəkdim? Bəzən biz yazarlar, qələm adamları, belə deyək, şeir, sənət sevənlər tənqiddən qorxur mu deyim, qaçırır mı deyim? Bəzən özümüz olmadığımız halda özümüzü haqqında başqa təsəvvür edərdir. Amma belə verilməz. Çünki özümüz olmaya olmayan, başqasına nələrsə nümunə göstərmək düz alınmaz. Burada kitabda belə bir yer var, orada ön söz yazarkən. Özüm haqqında gürcüdə göründüyümdən artıq qıza biləcəyim bir surət yoxdur. Məsləhət və mümkün olanı Tanrı cızmışdır. Belə bir gördüm var ki, yəni, suyu yaradılan hər şey təbiyyətdə də qəbul edilmir. Suyu qaynadırsan, bir müddət keçir, əvvəlki halına dönür. İnsan özünü nə qədər bəzək vermiş olsa belə, yenə kestəcə o sürəti ilə tanınacaq. Yəni, doğulduğu kimi gedənlər o sürəti ilə gedir, başqa sürətlər yox. Bilmələrin inşaı dostlarımızdan biri də Oğuz Alparslan. Bir gəncim işlək edir. Ona da salamlayaq və söz verək, əgər qorlaqsaq. Təşəkkür edirəm, hər kəs salamlayıram. Mən misal növbəlində hələ niyədə misal görmüşəm, həm ki, yurdun növbəlindəmişəm. Mən bugün yurdun növbəlində səmimlədən təbrik edirəm. Bugün mən burada bir dilindən dəyərli gələn adamlarını gördüm, söz adamlarını gördüm. Bu əslində sənin dəyərindir, sənin kimliyindir. Və icazənizlə, Vüsal Yurdoğlu'nun 8 bəndi bir şeyi var, 5 bəndini deyəcəm, səbdiniz var, mən istəyəm. Biz sevgi şimdə səriştəsindən, şeylərdir mən, mən boşadam. Kimsə sözlərimə həsrət atıqlar, gözlərdə mən gözəl. Ən xoşadım. Bax, görüşünün də əli xoş gəldi. Üst başım köhnəli, tozların ham. Sənə yolusu bir hissət dəyərdim. Neyləyim, dərmədim. Mən xoşadım. Son rəqlərimi cibimə salıb, gördüm ki, qoruyordur. Cibim xoşadım. Cibim tək qəlbimlə əzəl xoşalım, har oldur, hasad. Mən boşalamam. Sadəcə bilmirəm niyə buradayam. Bu dolu dünyada boşu boşuna. İndi sevgi dolu şeyir deyərəm. Gələrmi şeyirin sənə boşuna. Bu boş hayatıma belə dolmuşsan, başıma göylərdən baş düşərmi heç. Sinoptiklər deyib dolu yalacaq. Dolu boş adama boş düşərdiniz. Doğru boşaldınız. Boş düşərdiniz. Çox sağ olun. Çox sağ olun, güzel qardaş. Şəms Fəzəlinin belə bir söhbəti var. Deyir ki, birinə elə söz söylə ki, ya yaşa, ya öldür. Amma nə qaldı, yaralı bırakma.
adındakı səmiyyətə baxmayaraq hərdən kəsici sözü ilə çəkilən Etimad səmimi salamlayıram. Çox sağ olun, dəyərli dostlar, dəyərli məclis iştirakçıları, sizə hamınızı səmimi salamlayıram, xoş gördüm sizləri. Birinci növbədə bu da çox xoş suçlar elədilər və ən gözəl suçlardan biri də mənim əziz dostum, hamınızın sevimlisi Əkbər Qoşarlar yetişimləri çox qazan istəyirlər və kaçmaz deyəndən Əkbər bəyin sözünə qüvvət birinci növbədə mənim ən çox sevdiyim ziyarlı, ən dəyərli bayramlarımızdan biri olan Qazaxıstan patronlarının yardıma düşür. Bizim dəyərli dostumuz Mustafa Yoldoğlu da çox patronlara və şiirlərlə okumanı gəzikdə arasında okumuşam, həm də onun öz səhifəsində okumuşam. Və dostuma böyük uğurlar arzulayıram və onun ilk kitabı, birinci kitabıdır. Təbii ki, onun birinci mərhələsində qardaşımız da dedi. Və tam gəlsin, ona böyük uğurlar arzulayıram. Və fürsətdən istifadə edin Azərbaycana, bizim cavabı kimi nəyin şəxsiyyətlər şeyləyən və onun indi yaşasiyyətlər bəkləyən Asman Qubağında əhli oldu. Və eyni mümkün doğru gündür. Onu da sənin yanına təbrik edirəm. Hamınıza, can sağlarla və böyük uğurlar arzulayın. Bu saat çox sağ olun, təşəkkürlər. Hümet Başlayan o ilkin prezidenti olmuş, Aliyyə İzzətli olduğu için bir garibə sözü var ki, sənət üçün soyulanı alqışlayanlar Allah üçün ceylənə zülm edər deyib heyrətlənir. Orada da həyatın qəlifə təzəfları var. Bu çətinliklər içərisində gənclərin özündə önəmli güc tapır, söz demək cəsarət edilməsi alqışa malikdir. O cümlədən Nizaminin də bir sözü ubarı sərf eləməmcə gözəllik nura göz yaraşıqdır. Bu gün də şəhanə müşrikin ifasında yeni bir şey dinlənərin özü bir gözəllik olar. Çox sağ olun, mən istəyirəm hər kəsdən yenidən söz aldığım üçün. Mənə bir çox şairlər şeir yazıb, o cümlədən Vüsal Yurdoğlu'da iki şeir təsir edib mənə. Biri adıma, biri də ki, bir hadisə ilə bağlı. Fevral ayında Fuad Cəfərli ilə, dostumuz Fuad Cəfərli ilə birlikdə Milli Kitabxanada bizimlə görüş keçirilmişdir. Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə. Vüsal da həmin görüşdə bildirdi ki, işlər gəlmək istəyir. Ancaq işi ilə əlaqədar gələ bilməmişdir. Amma özünü türkləndirmiş, aff etdirdi yazdığı bir şeirlə. Və o şeir burada yadıma düşdü. İstədim siz də eşidəsiniz, bəlkə də oxumusunuz Facebook-dan. Amma mənim səsimdə də eşitsəz məncə bir şey olmazdı. Bağışda, ağlanalım, gələnmədim, bağışda. Bağışda ruhum, canım, gələnmədim, bağışda. İşdən buraxmadılar, qaçıb gəlmək istədim. İdarənin qurduları işdən buraxmadılar. Üç dəfə əl uzatdım, uzatdım 2-3-dən, 5-dən, buraxmadılar. Məni elə tutdular, elə tutdular məni, bəlkə 150 dəfə dilə tutdular məni. Yenə qanım qaraldı, çox gecikdi deyəsən, hava da qaralırdı. Hamı deyib güləndə gülənmədim, bağışda. Bağışda, xoş günündə olmadım mən yanında. Ruhu uçub getmişdi sinəmin eyvanından. Saat 2-ni keçmiş, 2 dərdim var idi. Biri məndən küsməyin, biri yolu kəsməyən son bəhanə qar idi. Qar olub saçlarına ələnmədim, bağışda. Nə ümiddən yanaydım, nə ümid məndən yana. Ürəyim soymuşdu, o daim döyülsə də sənin üçün səndən yana, verəcəyim yox idi yoluna, canından yana. Verənmədim, bağışda. Ölənmədim, bağışda. Bağışda arınalım, gələnmədim,
bağışlar. Ben bağışlamışım. Bağışlanmamalar. Evet, hiç olmaz. Çok sağ olun. Çok sağ olun Şanlı Hanım. Gözler görüşünüz ve tebrik. Günler meclisimizde o cümleden bizim jurnalist, yazar dostlarımızdan biri de iştirak edeyim. Rizvan Piçiyatoğlu. Onu salamlayan ve sözünü buyurdum. Salam, her vaxtınız xeyir olsun. Düzü geliyordu bu, yani gözlemledim. Çok sağ olun, söz verdiğiniz için. Misalla ilk tanıştığımız Yazıcılar Birliği'nin Natıvan klubunda olup, ama həqiqətən de çok güzel tanışlı olup. Ondan sonra bir neçə dəfə belə məclislərdə iştirak eləmişik. Artıq misalla qısa bir müddətdə bir necə deyim, möhkəm dostluq yaratmışıq. Təbii şeydən misalı, ümid edirəm ki, gözlədiyi möcüzə özün doğulsun. Bütün arzuların həyata keçməsini diləyirəm, təbrik edirəm. İnşallah oxuyarıq, kitab barəsində fikirlərimizi geniş şəkildə bildirərik. Bir daha təşəkkür edirəm. Çox sağ olun, çox sağ olun. Almışlayırıq sizi. Bizi bu tədbiri elə keçirməyi düşünəndə də istədik ki, fərqli bir aurada elə əsasən gənclərin hamısının ürək arzularını çatdırmaq imkanı ilə bir tədbirimiz olsun ki, kimsə darıxmasın. Darıxan varsa yenə narazını deyə bilər, amma söhbəmək üçün istəyən tez desin bu haqqında bir dəfə olasın. Rəxayət Arca, gənc qələm dostlarımızdan biri də buradadır. Çox sağ ol, təşəkkür edirəm. Sağ olun, təbrik edirəm. Bugün olsa axarda olsun kitabları. Adı böyük yerlərdən gəlsin inşallah. Yəni, bir məlumat da verim. Bir neçə bundan qabaq mənim də kitabım çıxdı. Təqdimat edir. Misal ora gələ bilmədi. Əkbər Boşalıyev gələ bilmədi. Azərbaycanda yoxdur. Aygün Sadiq gələ bilmədi. Yəni, bu üç nəfər mənə dedi, sən payınızı saxla ki, saxlamışam, həmin payını getirmişam bu günləri. Yenə də təbrik edirəm, sağ olun. Çox sağ olun, sağ olun. Biz də sənə təbrik edirəm, xeyir olsun, sağ olun. Məclislərimizin həmişə işıqlandırılmasına, belə deyək, xatirə yaddaşına köçməsində xüsuslu yol olan dostlarımızdan biri, müəllimimizi salamlayır və onu minnətdarı veriyor ki, həmişə bizə bu işlərdə yardımcı olur, həmişə yanınızda, gənclərimizin yanında, özü də gənc və sevilən bir yoldaşdır. Mən almış deyirəm. Çox sağ olun. İndi isə son üçün Seyfullah Azərim, gənc yazarlardan birinə dəvət edirəm. Buyursunuz. Hamızı salamlayıram. Sağ olun, təbrik edirəm. Bizim uğurumuzdur, öz uğurumuzdur. Mən xatırmaza gedəməmişəm, Salim Əfsal bizə çox gəlir. Çox bir yerdə törək keçmişik, çay etmişik. Çox vaxt görüşlərdə, biz Facebookda görüşməmişik, böyle canlı tanış olmuşuq, sonra Facebookda dostlaşıq. Çox vaxt görüşlərdə oturub prosto deyib gülməmişik, adətən nəsə öyrənməyə çalışmışıq. Çox vaxt nəsə özümüzü tətri sahəsində həsr eləmişik, çox vaxt söhbətlərdə Vüsal hiss eləmişəm ki, çox vaxt ümitsizliyi yaşayıb, inancsızlığı yaşayıb biraz. Ən çox özünə inancsızlıq yaşayıb. Bəlkə elə kitabın adı da bu ağlından bəlkə elə doğur. Ama özü yaşayır. Mənim arzum odur ki, şahane demiş ki, biz gəncəyə yeni başlamışıq. Yəni həyatın özünə. Yəni dərk eləməyə başlamışıq. Və həyatın hər sahəsinə aid olan həyatlar sahəsində yazılarda öz ruhunu, özün unikallığını zamanənin dilində insanların bu dəqiqə hansı dilə acıdığı varsa o dildə ifadə etməyi öyrənsin, bir yerdə öyrənək. Həyatın hər bir sahəsinə aid olan vacib mövzular ki var, onları insanlara öz ruhumuzu çatdırmağı öyrənək. Öz, ən zamanənin dilində bu dəqiqə. Onların bu dəqiqə dərk edir ki, nə istəyirlər, nəyin acıdılar, nə gözləyirlər bizdən və daha çox nə lazımdır olaraq. Yəni, öz istədiyimizi prosto yazmaya, yəni, bizdən gözləyənləri yazmağa daha çox çalışaq. Bir yerdə özümüzü tədrisə, bizim tədrimizin də izləyərlər,
qidası təhsildir, tədrisdir. Biz daha çox özümüzü yenə də bu yerdə tədrisə həsr edə bilirik ki, təbimiz də qidalansın, biz də bu cür, yəni yazılarımız da bu cür qoruya bilər, biz yenə bir yerdə təbrik edirəm. Bir bahindənin belə bir sözü var, həyatımız səyahət, ideya isə onun bələtçisidir. Biz də həyatımız üçün, yazılarımız üçün bir yol, bir ideya seçib həyatımızı ona həsr edirik. Onunla yaşayırıq. Və bu uğurların dalınca qaçmağın özü bir gözəllik. İndi isə bir icazənizə axıra doğru yaxınlaşırıq, məclisimizin sonuna doğru. Çıxış etmək istəyən varmı? Birinci onu soruşun əlavə. Bəlkə diqqət. Ha, bir yadər həkim dostumuz var. Düsar bəyin gözəlliyi də ondadır ki, yaşından fərqli, hər sayın uyğun dost tanışlar seçə bilir. O cümlədən məclisimizdə gözəl terapeutimiz, həkim dostumuz Yavər Babayev işlək edir. Mənə də salamlayam. Təbrikdən böyük söz demək istəyirəm, sizə böyük. Uşaqlar, sana təbrik edirəm. Bu ilk kitabındır, ilk qələmindir. Allah qoysa, qısa müddətdə yeni yaşı qüvvət kitablarını çıxar, orada bana da böyük məclər təşkil edərsiniz. Dağlı qoyurlar sizə bugün. Təbrik edirəm. Çox sağ olun ki, Allah canınıza verəsin. İndi bir növbəti video izləməmiz olacaq. Onu dinləyək. Sonra müsaadeye söz verəcəyik. Забилки, пум-пурум, карам, вопилки, пум-пум-пум-пум. Если я чешу в затылке, не беда. В голове моей опилки, да-да-да. Но хотят там и опилки, но кричалки и вопилки, а также шумилки, пыхтелки и сопилки, сочиняю я неплохо иногда. Да. Хорошо живет на свете Винни-Пух. Оттого поет он эти песни вслух. И неважно, чем он занят, если он худеть не станет, а ведь он худеть не станет, если, конечно, вовремя подкрепиться. Да! Трам-пара-па-пам-пара-па-пам-пам-па. Пум-пурум-пу-пум-пурум-пу, трам-пам-па. Пум-пурум-пу-пум-пурум-пум. Пум-пу-пум-пурум-пум-пум-пум. Пум-пурум-пум-пум. Cümlə cümlə oxu məni. Sətir sətir əzbərlə. İşdə oxu. Yolda oxu. Evə gətir əzbərlə. Demə necə. Demə hardan. Məni oxu kitablardan. Yaxınlardan. Uzaqlardan soruş. Götür əzbərlə. Qaldır belə dağdan dağa, belə apar bağdan bağa, sağ qulaqdan sol qulağa ötür, ötür əzbərlə. Zamanıdır, tam zamanı, oxuyur qəlbin kamanı, oxu ruhum, oxu canım, sözüm itir, əzbərlə. Oxuyanım heç olmadan, oxsana gec olmadan, kin olmadan, öc olmadan cana xətir əzbərlə. Torpağımda kömür bitir, ürəyimdə dəmir bitir, ömür bitdim demir, bitir, ömür bitir, əzbərlə. Demək ki, artıq məclisinin sonuna doğru yaxınlaşır və Məxanət Qüdsünün nəyisə xüsusi bir hədiyyəsi var.
İcazenizle onu sayıyor. Ben bu vakit yaratıcı insanların içinde olur da mənim titullara layık görülsün, mənim təxtlarlara layık görülsün. Yani, məncə bütün yaratıcı insanların daxilində var. Ama fikrimcə onun en önemlisi, en güzeli daxilindən gələndir. Yani o insanın daxilinin şairi olsun. Yani benim için önemli olan budur. Misalda da ben bugün benim en yaxşı şair dostum. Ben de doğdum. Yaxşı şairsiniz, yaxşı adamlar da şəkil çəkdiniz. Siz mənə dediniz, təbrik etmək istəyirsiniz, mən düzdür. Mən də üstəm. Geri qayıdıram, söz bir geri götürürəm. Şeiriyyət aləmi deyirsiniz, sizin deyirsiniz. Şeriyyət aləmi ilə məni Mütalib Tahirovla tanış edin ilk dəfə. Hərdən otururam, yazar deyiləm, şeirdir yazmıram. Bəlkə nə vaxtsa sizlərdən ilham alaram, nə vaxtsa nəsə yaza bilərəm, bəlkə də. Hərdən fikirləşirəm sizin aranızda, hər birinizin. Hər birinizi çox sevirəm, hər birinizi tək-tək tanıyıram, hər birinizi Facebook-dan izləyirəm. Deyirəm, görürsən, mən nə savab işləmişəm ki, sizin içinizə düşmüşəm məlum olaraq. Çox sevirəm hər birinizi. Üstad, sənə təbrik edirəm kitabın çıxması münasibəti ilə. İnşallah bundan da daha gözəl şeylər yazarsın, inşallah. Çox sağ olun. Çox sağ olun, mənim. Belə adı çəkilmişkən, bizim məhəllə bazılarının biri olan Mütalib Tahirovun səsinə görə hələ etdim, böyrəmişim. Mən də hamınız salam deyirəm, Hüseyin, özəm qədərim. Gənclər sənin yaradığın barədə çox edirlər. Sən, mən deyərdim ki, sən gözəl şair qardaşlar. İnşallah, mən arzularımı deyəcəm sənə, inşallah Allahın köməliyinə o bir kitabda sən özünün möcüzən haqqında yazasan, inşallah Allahın köməliyinə təbrik edin, uğurlar olsun sənə qədəşim, uğurlar, davam olsun, sağ ol. Sağ ol. Çox sağ olsun, qədər. İndi də bir xanım yazarlarımızdan biri var. Mağdurdurdu xanımlarınızdan olan yine günlə, elinlə bağlı olan Günel Fərhat kızı. Sağ olun, buyurun sizi, buyurun. Təşəkkür edirəm, sağ olun. Əslində, bugün çıxış eləmək istəmirdim. Sadəcə, Üsala mən bir söz demək istəyirəm. Kiçik bir, elə burada qədər nədən gəldi, kiçik bir essay ilə cavab verəcəm. Üsala bu tədbirindən bağlı. Hər şey məndən var, əziz dostum. Hər şey məndən başlayır, möcüzə də gözləməkdir. Əslində, bilirsən ki, gözləməyə bir çox insanlar sevmir. Çünki bax, düşünürəm ki, bəlkə düşür, gözləyəndə bir nəticəsi olmadı, ya da ki, mənfi bir nəticə oldu, qazanc yerini itkilərdi. Bir xoş gözləmək var, insan içindən keçən, o da möcüzədir. Çünki möcüzənin həmişə nəticəsi çox sağ olur. Müsbət olaraq. Sənin nə gözləntin varsa, nə möcüzən varsa, sənin özündən başlayır. Və mən əminəm ki, sən necə varsansa, sənin möcüzələrində, gözləntilərində elə müsbət edəcək. Burada bütün dostlar öz sözünü dedi, fikirlərini söylədi, mən hamısına borçluram. Həqiqətən də ədəb mühitdə ələkdən keçirdiyim və dəyər verdiyim insanlardan birisən, çünki sən nəinki yaxşı və xoş günün, həm də pis və dar günün dostusan və olduğun kimi varsan, cəsarətlisən, orada bir şeyin var, çox xoşuma gəldi, həddən artıq
Dediyiniz de bir de Hürvan Kuvası'ndadır. Ama ben çok tuttu çünkü çok güzel təsir edelim sana. Ama sizin yok, benim boş təsir edin. Siz bana şey yok. Yuhuluyup kalmışam Özgənin yatağında. Köç etmemiş bir kuşam, kuşun olmayacağımıza. Yuhuluyup kalmışam, hiç kim beni oyatmaz. Ümmanlarda bakmışam, yine mene su çatmaz. Özgənin yatağında, kayılsızam, rahatam, ben onun otağında yük açmışam. Köç etmemiş bir kuşam, anam, atam, yatağ, yaxşı qiymət koymuşam, sağlıklarım anadan. Kışın oğlan çağında, asan yemem, her kişi, soyadım da, adım da, bahşe. Hakikaten de öyle insanlar var ki, çok əhsuslar olsun ki, demek isterim ki, biz öyle cemiyyette, öyle bir mühit de yaşayırız ki, belə deyim de, bugün onunla bağlı status yapmıştım ki, pulun çoxluğu ve bir kadın yanında olan kişinin nüfuzu istənilən fahişəni mələkə edir. Yanındakı kişinin və ya həməkli qadın özünün pulunun azlığı və ya kişinin nüfuzunun aşağı olması mələkəni fahişə edir. Yəni, belə deyək də, arzum budur ki, insan necə desə elə qalsın, nə pul, nə nüfuz ona təsir edilmesin. Sağ olun, xanım. Özel çıkışına biraz təzəbbü son yorum geçsin başta. Allah'ın bir neyse. Burada gençlerimizden biri de var, ona da söz verir. Sonra müellifi dinleme kadarı keser. Oğuzay Akif kardeşim var, buyursun. Oğuzay Akif. Özel dilerim. Herkes salamlayıram, misal. Sözü, indi biraz tənqidi fikir edeceğim. Mən elə bilmə ki, axırda söz verdim deyə elədi, amma fikrimi deyəcəm. Məsələn, şehirlər var, baxdım, bu şehirləri sən 70 yaşında xalq şairi olandan sonra yazsan bəyənərdim. Amma ki, düzü deməliyəm ki, mənim yaşadımsam və bu yaşda yazdığım bu şehirlər çox pisdir. Həqiqətən, yəni bu yaşda olan biri belə şehirlər yazmalıdır. Yəni 70 yaşında olsam bəlkə bəhbəhlə oxuyardım mən o şehirləri. Və istəyirəm ki, sən öz yaşını göstərəsən şehirlərində. Həqiqətən öz hissləri və yaşadığın hissləri yaza biləsən və sən hərbiçisən. Şehirlərində, sevgi şehirlərində belə insanı oyadan nəsə olmalıdır. Şehirlərin bir adamı yatırdır, rəli olmamalıdır, oyatmalıdır. İstər sevgi şehri, istən vətən şehirləri. Ölüvər arzulurum və mən mövcudə gözləyirəm, adının özü elə sənin şair olduğunun sübutudur. Amma mən artıq sənin kimli kitabı gözləyirəm, çünki birinci mənim xoşuma gəlmədi. Sağ olun. Əyyət, səmimi söhbət üçün çox sağ ol, gənc doğum. Fikrimizi, məclisimizi, Qarqanın bir sözü var, bir ağır əmr edəni bir dayan edər. Gəlin indi dil sahibi, söz sahibi, bugün özünü, sözünü təsdiqlənə istəyən gənc dostumu, belə deyək, əsaslı toy sahibi, şənli sahibi olan Müsal yurduğuna belə. Buyurun. Hanımlar, cənablar. Hər birinizə gec də olsa, tədbirinə bəndə olmasa da salamlayıram. Xoş gəlmişsiniz deyirəm mənim tədbirimə. Mənim bu xoş günümdə məni cəhb qoymadığınıza görə, necə deyələr, mənim üçün çox böyük möcüzə oldu. Mən əslində gözlədiyim möcüzələrdən biri bu idi. Biri bu idi. Həyatımızda əslində möcüzə gözləmədiyimiz gün yoxdur. Biz həmişə möcüzə gözləyirik, təkcə mən yox, biz. Ən çətin vaxtlarımızda da möcüzələr bizi yaşadır, ümidlər. Bu ümidlər həmişə bizə möcüzə bəxş edir. Arzu edirəm ki, hər biriniz ümidlərinizin ən qırılmış vaxtında o möcüzə sizin qarşınıza çıxsın. Həmişə xoş möcüzələrlə qarşılaşasınız.
Mövzeye kadar danıştım. İndi istəyirəm ki, kitabımın, mən mövzə gözləyirəm kitabının yaranmasında əməyi olan şəxslərin adını çəkim. İlk öncə mən kitabın ön sözünü, xeyir dua əvəzi, əslində buna xeyir dua deyirlər. Kitabın ön sözünü yazan Hakim Fərqana təşəkkürümü bildirirəm. Əslində mən bunu təklifdə etmişəm, amma burada bu auditoriyada bunu bəyan etmək, bu mənim üçün vacibdir. Kitabın redaktoru AYB-nin üzvü, Azərbaycan Yazıçılar Birliyinin üzvü Namiq Dərdağlıdır. Ona da minnətdarlığımı bildirirəm, biz də o tədbirdə iştirak etmir. Çox təəssüf. Və digər zəhməti keçən, kitabda zəhməti keçən şəxslərin hər birinə təşəkkürümü bildirirəm. Çıxış edən şəxslər, çıxış edən ədəbiyyat nümayəndələri, hər bir dostum, yoldaşım, iş yoldaşları, Daxili İşlər Nazirliyinin əməkdaşları da buradadır. Rayondan Vadim də gəldi, çıxdı nəhayət. Vadim qız da gəldi. Allah bağlarınızı saxlasın, bir yıl uşaqları müdafiə edildi. Hər birinizin bağısını öpürəm. Allah hər birinin bağısını saxlasın. Bizimkilər də onun içində. Elə sevinciyəm ki. Qardaşım da buradadır. Bütün əzizlər, insanlar, əziz doğma insanlar hamısı buradadır. Mənim bu sevincimə şərik oldular. Xoş günümdə məni yada salıblar, həmişə yanımdan var. Bundan artıq mövcə nə gözləyə bilərim ki? Buna görə sizin şərəfinizə, sizin eşqinizə şiirlərimdən səsləndirmək istəyirəm. İcazənizlə. Görün şehir necə gəldi. Birinci sən. Aşık həyatında bəlkə sonuncu, şair həyatında ən birinci sən. Mən sənə vurulan neçəndə şair, şehir yazdırmaqda sən birinci sən. Ayılxan pərisi, ayılxan pərisi, saçları kürək. Dəyər mi gəlməlim, həsrətdən ölək, bir dərfəlik gələsən gələk. Sözümün canında tüm birinci sən. Sən gəl bu günümə, gəl sabahım ol. Sevmək günahı isə, tək günahım ol. Gəl mənə, məndən də doğma yaxın ol. Səndə də icraət bir, birinci sən. Nağı istəmirəm yuxudan bezik, xəyalı qurmaqdan düşlərim ədik. Gəl sənə alaram, nişan çinizir. Gəl maşıqınla gel, birinci sən. Yoxluğun qəlbimə bax çəkibdir, bax. Daha istəyirəm misalın olmaq, tanı səni sevən böyük bir uşaq. Gəl məni məğlub et, yen birinci sən. Vəsfin dolağından söz uğurladı, hələ bu nədir ki, az uğurladı. Faiz ömrümüzdən yad uğurladı, quşa ümid edək, dön birinci sən. Şiirin sözüm sən, gözüm yol çəkir, sağın üç çevir, solun dərdi sol çəkir, zərdə zərindən də bədənə çəkir. Dilim susur. Ah sən bir incisən. Ah sən incisən. Uzun gecə, uzun yol. Sənin uzun saçların. İcadı ver topunun. Sənin uzun saçların. Sınav çəkin teline. Çəkin gecə yarısı. Yolunu uzun olsun. Gecəmiz nə qədərsi. Qoy çiğnimə dağılsın, ruhumu pərvaz etsin. Ayaqların titrəsin, dolaqların naz etsin. Sevim saçlarını mən. Xoşlayım, meyxoş olun. Sənin bir öpüşündən içməmiş, sərxoş olun. Sonra yer öpməli. İp ol, boynuma sarıl. Dür ki, ipək kimidir oğlumuzun saçları. Ömür belə yaşasın. Yolumuz uzun olsun. Özümüz bilə-bilə uzadaq yolumuzu. Uzun gecə, uzun yol. Sənin uzun saçların, yuxuda görmüşəm ki, sənin saçların kimi elə uzun olacaq qızımızın saçları.
2008 yılı. 2008 yıldan 2018 yıla kadar 10 yıldız dert geçirdim. Ben bunu bir etibar edeyim. 10 yıllık zahmetimin bahresidir bu kitabı. Ve madem ki samimi fikirlerine göre olacak ve minnettarlığımı bildiririm. Çünkü ben özüm de bazı şiirlerimi beğenmirim. Ve özümü tenkit etmekte ısrarlıyam. Hepsi de tenkit etmişim. Nazara alsak ki bu şiirlerin arasında bazı şiirler 2008 yılda yazılan, 2018 yılda yazan yurdoğumu tanıtır. 2018 yılda yazan yurdoğumu daha yaşlı yazılır. Ben bir 10 yıldan sonra da yazmama iddialı olarak Allah ömür verse. Ve tedbirin teşkilinde Ağlar Kitab'ın da rolü var. Bu güzel mekanda, bu güzel mekanda biz yığılmışız. Çok güzel aurası var, auditoriyası var. Aslında bu tedbirin böyle güzel teşkil olmasında bir neferin de büyük rolü var. O da şair dostum Hidayet Sönmez'di. Hidayet Sönmez, şair olmamıştan kaba, belə deyək, mənim üçün bir qardaşdır. Dost olmaq yox. Mən dostluğu qəbul etmirəm. Mənim üçün qardaşlarım var, sirdaşlarım var, yoldaşlarım var. Dostluq deyilən bir şey artıq dərddən düşür. Mən ağlanmışam. Bir şey də deyəcəm sizə. Sevinç dəlirdər adama. Kədər ağlandırar. Gəlişiylə sevindirər, gedər ağlandırar. Gəlin nəfəsini dirilər, bilsinlər səni iri dər, adamı zəfər kiridər, kədər ağlandırar. Sonsuzluqdan sona qədər, eşq Allahdan sənə qədər, dəlilik etsən nə qədər, kədər ağlandırar. Təşəkkür edirəm. Münəqdər Hanım, bir daha hoş geldiniz, beni yazmışsınız, münəqdər Hanım. Aziz dostlar, iştirakınıza göre her birinize teşekkür ederim, xüsusən Azər kitabı. Ve buradan çıxıb çay stolumuzda, mümkünsə bir çayla qadın, gözəl olardı. Var olun, teşekkür ederim.